Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Real Televiziyasının efirində redaktor verilişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafayeva, qonağımız isə filologiya elmləri doktoru, tənqidçi ədəbiyyatşünas Elnarə Akimovadır. Biz bugün çağdaş uşaq ədəbiyyatından danışacağıq. Elnarə xanım, salamlayıram, xoş gəlmişsiniz. Çox sağ olun, Kəmalə xanım. Elnarə xanım, əvvəlcə istərdim sentyabrın 1-də, 3-də keçirilən Azərbaycan Dili və Ədəbiyyatı Forumunun əhəmiyyətindən danışaq. Eyni zamanda bu forumdan gözləntiləriniz nə idi? Təşəkkür edirəm Kəmalə xanım. Forum məsələsini yaxşı vurğuladı. Çünki mən düşünürəm ki, Azərbaycan ictimai ədəbi mühiti üçün çox böyük bir hadisədir bu forum. İlk növbədə ona görə ki, biz son 30 il müstəqillik təntənəsini, son 3 il isə zəfər təntənəsində yaşayan bir xalq olaraq yəni keçmişə, dəyərlərimizə yenidən baxmağa nail olduq. Yəni biz sadəcə həmin forumda gələcək üçün yəni strateji hədəflər müəyyənləşdirmədik. Həm də 30 ildə yəni nələrə nail olmuşuq, nələri meydana qoymuşuq, nələri qoya bilməmişik. Yəni bu məsələləri yenidən qayıda bildik. Düzdür, biz ayrılıqda Azərbaycan dilinə də, ədəbiyyatına dair də müxtəlif problemləri daim yəni mətbuatda, saytlar vasitəsilə aktuallandırmışıq. Amma forumda yəni biz bunlara sistemli şəkildə, bitkin olaraq və həm də müxtəlif sahələrə bölərək ayrı-ayrılıqda mütəxəssislərlə birlikdə yəni problemləri gündəmə gətirə bildik. Məsələn, orada çox gözəl təkliflər səsləndirildi. 5 paneldə bildiyimiz kimi forum təşkil olunmuşdu. Birinci Azərbaycan dili idi, uşaq ədəbiyyatı məsələsi idi, teatrların yazarlarla münasibəti, yəni əsərlərdən ekrana, ekrandan yəni televiziyaya bu məsələ qoyulmuşdu. Daha sonra tərcümə məsələsi idi, kitabın yayını məsələsi idi. Yəni bir çox məsələlər orada aktuallıq qazandı və düşünürəm ki, çox maraqlı təkliflər edildi orada. Və forumun ən mütərəqqi cəhəti də bu oldu ki, məncə alternativ fikrə tribuna uzadıldı. Yəni burada həm deyək ki, yaşlı nəsillə bərabər yeni orta nəsil də var idi və hər kəs razı olduğu və olmadığı məqamları çox azad və sərbəst şəkildə dilə gətirirdi ki, əslində forumda elə onun üçündür. Yəni sadəcə ütülü şəkildə, bəsit formada deyək üstündən keçək, o ekonun yaxşı bir fikir var, deyir, hamının eyni düşündüyü yerdə heç kəs düşünmür. Yəni forumda göstərdi ki, əslində azad əməllər hər zaman azad düşüncədən sonra başlayır. Biz onları aktuallandırmalıydıq ki, yəni daha sonra onların realizəsi üçün müəyyən işlər görünsün. Əsas məsələ təbii ki, Azərbaycan dilinin qorunması, onun saflığı, zənginləşdirilməsi, inkişafı məsələsidir. Elə biz avqustun 30-unda forumdan 2 gün əvvəl Cənab Nazir Adir Kərimlinin Mədəniyyət Nazirliyinə dəvət eləmişdi. Yəni orada çıxış edəcək ekspertləri və orada yəni forum öncəsi bir belə deyək ki, məsləhət məşvərət oldu. Daha çox kim narahat edən məsələlər ədəbiyyat dilçiləri və bütün məsələlər daha çox dil məsələsinə gedib dayandı, uşaq ədəbiyyatı, tədris məsələlərinə gedib dayanıqlandı və orada Cənab Nazir belə bir fikir səsləndirdi ki, bugün biz sovet ənənələrindən qurtulub dilə yeni anlayışlar gətirmək, daha çox prioritet istiqamətimiz budur. Elə forumda da əsasən dillə bağlı çıxış edən ekspertlər dili necə zənginləşdirmək, yad təsirlərdən qorumaq, bax bu məsələləri aktuallıq qazandırdılar. Bilirsiniz, biz təbii ki, müharibədən çıxan bir nəsiliyik, müharibə, biz zəfəri qazandıq, amma eyni zamanda təbiidir ki, biz yəni müharibə ağrıları ilə də yaşayan bir ölkəyi hal-hazırda və bütün hallarda, yəni bütün çətinliklərə baxmayaraq mən düşünürəm ki, etnomədəni sistem deyilən bir anlayış var və onu qorumaq lazımdır. Və etnomədəni sistem Kəmalə xanım nə ilə qorunur? Siz yaxşı bilirsiniz, bu dillə qorunur. Və mütləq şəkildə dilin də qorunması, onun mühafizəkar şəkildə dəyərlərinin, dil dəyərlərinin keşiyində dayanmaq ilk növbədə belə deyək ki, qloballaşmanın gətirdiyi o ziyanlıya təsirlərdən dili qorumaq üçün hal-hazırda çox zəruridir və forumun da nəticəsi, məncə onun forumun belə deyək ki, oynadığı rol cəmiyyətdə zaman keçdikcə daha aydınlanacaq. Elnarə xanım, forumda uşaq ədəbiyyatına ayrıca panel ayrılmışdı. Hansı məsələlər önə çəkildi? Ümid verici məqamlar var idi mi?
Deməli, mən sizə deyim ki, yəni uşaq ədəbiyyatı, bilirsiniz də, bizdə həmişə uşaq ədəbiyyatına ciddi yanaşılmayıb. İkinci, üçüncü dərəcəli məsələ kimi baxılıb. Yəni, başqa xalqlardan fərqli olaraq, məsələn, mən forumda da dedim, İsveç yazarı var, Məhməd Uzun var. O müsahibəsinin birində qeyd edir ki, mən İsveç yayın evinə bizdə roman aparanda böyüklər üçün yazılmış. Orada ilk sualları bizə belə olur ki, sizin kiçiklər üçün yazdığınız bir əsər var mı ortada? Yəni, artıq sən uşaq qəlbini fəth edə bilmirsənsə, uşaqlar üçün mətin yarada bilmirsənsə, deməli, artıq qəbul olunan bir yazıçısan. Yəni, onlar bizdən mətin götürürlər. Amma bizdə uşaq ədəbiyyatını o qədər də deyək ki, yəni ikinci, üçüncü dərəcəli bir məsələ kimi yanaşılıb. Bu baxımdan bizdə forumda, yəni belə deyək ki, 5 paneldən ayrıca bir panelin uşaq ədəbiyyatına həsr olunması doğrudan da çox, mən deyərdim ki, yəni ölkə üçün də mütərəqqi hadisədir, uşaq ədəbiyyatının inkişafı yönündə də. Çox məsələlər aktuallandı Kəmalə xanım. İlk növbədə biz orada dərsliklər məsələsini çox ciddi şəkildə qabarda bildik. Dərsliklərdə çox ciddi problemlər var. Mən şəxsən özüm qəzetdə, ədəbiyyat qəzetində 4-5 yazı yazmışam bu problemlərlə bağlı, konkret faktlarla, nümunələr əsasında əsaslandırmışam. Amma orada daha geniş tribunadır və deyənlər də, yəni polemikalara qoşulanlar da çox idi. Biz tədris məsələsini orada qaldırdıq. Orada məsələn daha çox sonra qaldırıldı. Uşaq ədəbiyyatı nümunələrinin regional çatdırılma mexanizminin düzgün qurulmaması. Məsələn, regionlarda yaşayan uşaqlara bugün biz uşaq ədəbiyyatı nümunələrini çatdıra bilmirik. Əvvəl birisi televiziyada uşaq verilişləri var idi. Yəni kitab evi verilişi idi, çıraq verilişi idi. Yəni ən azı kitabın çatmadığı bir evlərə deyək ki, televiziya ayağı aça bilirdi və uşaq nəyisə əxz edə bilirdi uşaq dünyasından. Amma bugün o da yoxdur. Uşaq ədəbiyyatı nümunələri, hələ onların çapı ayrıca bir problemdir. Bilirsiniz, 10 min yolluq bir ölkədə 2-3 milyon uşaqdır. Amma çap olunan kitabların sayına baxın, ən uzağı 500-ü keçmir tiraj. Və 500 dənə çıxan kitab, yəni 3 milyon tutaq ki, uşağın müəyyən bir kontingentinə təbii ki, çatacaq. Yəni, uçqarlara bu kitablar çatdırılmalıdır. Ən azı kitabxanalar aktiv fəaliyyət göstərilməlidir. Deyək ki, müəyyən az sayda da olsa Göyərçin jurnalı çıxır, Günəş jurnalı çıxır. Onların pulsuz şəkildə məktəblərə, regionlara, məktəblərə çatdırılması tənzim olunmalıdır. Yəni, çox məsələləri orada uşaq ədəbiyyatına dair biz aktuallandırdıq. Daha sonra, yəni, ümumiyyətlə, uşaq ədəbiyyatında yazarlar ümumiyyətlə mətnə, mövzuya necə yanaşılmalıdır? Sosial sifariş kimi yazmalıdır, yoxsa özü istəyən mövzuları gətirməlidir? Bax, bunu bir polemika predmetinə çevirdik. Yəni, ümumiyyətlə, yəni, uşaq yazarlarının hər biri öz sahəsinə, özünə uyğun müəyyən problemləri aktuallandırdıq. Amma mən düşünürəm ki, yəni, əsas problem dediyimiz kimi, məhz yəni, uşaq ədəbiyyatı bir siz kollegiallıq tələb edən bir sahədir. Sən mətni yazırsan, ortaya qoyursan, yəni, onunla iş bitmir. Bunun nəşri var, bunun poliqrafiya səviyyəsi var, bunun illüstrasiyası var, bunun deyək ki, çatdırılma, bayaq dediyimiz kimi çatdırılma mexanizmi düzgün qurulmalıdır, kitabxanalara verilməlidir. Daha sonra ən uğurlu, deyək ki, uşaq mətnləri seçilib, təhlil olunub, səhnə həyatı yaşamalıdır kukla teatrlarında. Yəni, bu bilirsiniz, yəni, bu yəni, bir əməkdaşlıq şəraitində həyata keçən proseslərdir. Yəni, tək yazdım, əsəri bunu qoydum, yox. Yəni, uşaq ədəbiyyatı o, ən kiçik yası uşağa çatana qədər, onun bir marağını cəlb edənə qədər uzun bir yol qət etməlidir. Elnarə xanım, çox vacib bir məqama toxundunuz. Bugün Azərbaycanda uşaq ədəbiyyatı ilə bağlı qıtlıq müşahidə olunur və uşaq ədəbiyyatının da ciddi rəqibləri var. Xarici seriallar kimi, xarici cizgi filmləri kimi, oyunlar kimi. Yəni, uşaqların diqqətini cəlb etmək üçün daha çox enerji və daha çox ədəbiyyat lazımdır. Bu yolda çıxış yolunu nədə görürsünüz? Bayaq dediyim kimi, bizdə bax, indi audiovizual kitablar yaranıb, elektron kitablar yaranıb. Amma Kəmalə xanım, siz hamımız yaxşı bilir ki, kitabın yerini heç nə vermir. Bəli. Yəni, ona görə də kitabı mümkün qədər təbliğ eləmək lazımdır, kitabı oxutmaq lazımdır. Bax, mən orada da, forumda da bu məsələni aktuallandırdım. Biz indiki dərsliklər mütaliəyə imkan tanımır. Yəni, dərs yükünün ağırlığı imkan vermir ki, uşaqlar getsin, dərslikdən adı ona bəlli olan, tanış olan bir müəllifin kitabxanadan başqa bir kitabını götürsün, oxusun. Çünki dərs yükü lüzumsuz terminlərlə yüklənib, ərəb fərs izafətləri ilə yüklənib, ağır quru belə deyək ki, təhkiyə ilə yazılıb. Yəni, bunlar həm ədəbiyyatdan uşaqları bir qədər uzaq salır, həm də artıq onlardan belə deyək ki, bu dərs yükünün ağırlığı onlara imkan vermir ki, digər yəni mütaliə üçün zaman ayırsınlar. Bir də bilirsiniz, məsələn, dərsliklərdə ədəbiyyata o
Yəni ədəbiyyat bilirsiz, riyaziyyat deyil də, 2-4, yəni belə deyil, ədəbiyyat mənəviyyatdır, ədəbiyyat insan yetişdirməkdir. Yəni indiki dərsliklər deyir, düşün özün tap. Bunun yəni mütaliəyə bir yol açan bir necə deyim, mexanizmi işlənməlidir. Dərsliklər yönləndirməlidir, müəllimlər bunu yönləndirməlidir. Daha sonra kitabxanalar düşünürəm ki, çox yəni bir uşaqlarla yaxşı tandem qurmağı bacarmalıdır. Deyək ki, məktəblərdə mütaliyyəni təbliğ etmək üçün viktorinalar keçirməlidir. Müxtəlif əsərlərlə bağlı, yaşlıların həyatı ilə bağlı, oxu saatları təşkil olunmalıdır. Mən bir faktı demək istəyirəm, yəni, ümumiyyətlə, yəni bizdə uşaq ədəbiyyatının mütaliyyəyə o qədər də önəm verilməməsi ilə bağlı. Bax, deməli, Almanya dövləti 2000-ci illərdə bir faktı mən analogi olaraq gətirmək istəyirəm. Almanya dövləti fərq edir ki, 2000-ci illərdə müəyyən bir sorğu əsasında fərq edir ki, uşaq ədəbiyyatı, uşaq mütaliyyənin səviyyəsi 14% aşağı düşüb. Yəni, ölkə üçün bu böyük bir panikaya səbəb olur. Necə? Yəni, biz xəyal dünyası daralmış, dil çevrəsi qapanmış bir nəsillə gələcəyimizi necə quracaq? Yəni, böyük bir panika başlayır və artıq nə etmək olar? Onlar bunun yollarını fikirləşirlər. Uşaq yazarları dəvət olunur Milli Məclisə, yəni ora qədər məsələ qlobalaşır. Onlarla söhbətlər aparılır və siz təsəvvür edin ki, 200-ə yaxın uşaq yazarı hər gün deyir, məktəblərə qaçırmış, bağçalara qaçırmış, oradan çıxırmış verilişlərə qaçırmış, oradan çıxırmış məktəblərlə görüşə qaçırmış, müəyyən oxu saatları keçirilmiş, nağıl saatları təşkil olunurmuş, nağıllar söylənilmiş. Yəni bu bilirsiniz, yəni millətin genofondunu diri tutmaq. Yəni bundan söhbət gedir və tez bir zamanda ona nail olunur ki, deyir, artıq çörək ixracı kimi uşaq kitabları ixrac olunurdu ölkədə və bugün də Almaniyada əczaçılıq və maşın istehsalından sonra uşaq kitablarının istehsalı üçüncü yerdə tutur, qərar tutur. Dərsliklərdən söz düşmüşkən, məktəblərdən söz düşmüşkən istərdim ilk ana dilli dərsliyimiz olan Vətən dili kitabından danışaq. Bu, onun yaranmasından və bugün uşaq ədəbiyyatı məsələlərinin həllində rolundan danışaq. Deməli, uşaq ədəbiyyatı, mən bu ifadəni həmişə səsləndirirəm, uşaq ədəbiyyatı bizim məhkürə qaynağımızdır və bu sözü də mənə belə deyək ki, israrla dedizdirən məhz vətən dili dərsliyidir. Vətən dili dərsliyi bildiyimiz kimi 19-cu əsrin sonunda 2 dəfə çap olunmuş bir kitabdır. Və onun hasilə gəlməsində 1876-cı ildə yaradılan Qori Mərimlər Seminariyasının böyük rolu var və həmin seminariyada Azərbaycan bölməsinin inspektoru Çerniyayevskinin böyük rolu var və o zaman belə ehtiyac, tələbat var idi ki, Azərbaycan uşaqları üçün heç bir vəsait yoxdur meydanda, dərslik yoxdur. Və o zaman Çerniyayevski Azərbaycan müəllimlərindən bir qismini öz ətrafına cəm edərək Səfərəli bəy, Vəlibəyovdu, Həsənəli xan Qaradağı, onları cəlb edərək vətən dili dərsliyini hasilə gətirdilər. 1882-ci ildə birinci hissəsi çıxdı, 1882-ci ildə 6 il sonra ikinci hissəsi çıxdı. Və vətən dili dərsliyində ilk növbədə, yəni bugün üçün prioritet olan nədir Kəmalə xanım? İlk növbədə mətnlərin çox yüksək zövqlə seçilməsi. Siz təsəvvür edin ki, əsr yarımdan çoxdur biz geriyə boylananda, hələ də vətən dili dərsliyindəki o mətnlərdən bir nümunə kimi yəni istifadə edə bilirik, onlara əsaslana bilirik, etalon ismində. Mərhum dilçi alim Tofiq Hacıyevin yaxşı bir fikri var. Hətta vətən dili dərsliyini müstəqillik dönəmində Vüqar Qaradağlı transliterasiya yenidən edəndə o mətni ön sözünü Tofiq Hacıyev yazıb və həmin ön sözdə Tofiq müəllimin işlətdiyi bir ifadə diqqətimi cəlb etmişdi. O qeyd edir ki, bizim hazırda işlətdiyimiz dil norması vətən dili dərsliyindəki olan mətnlərin dil norması üzərindədir. Yəni bu qədər yəni onlar dil məsələsinə ciddi yanaşıblar, zövq məsələsinə ciddi yanaşıblar. Uşaqların dil baxımından, onun mətnlərin zövqlü olması baxımından, yəni vətən dili dərsliyi bu gündə prioritet sıralarda qərar tutan bir dərslik. Elnarə xanım, bəs bugün uşaq ədəbiyyatının mənzərəsi necədir Azərbaycanda? Yazarlar qənaət bəxşdi mi? Belə deyək, Kəmalə xanım, bir ovuc uşaq yazarımız var. Hətta ən yaxşılarını belə sıralasaq, ona ancaq çatar. Elə məktəblərə gedən də olardı, uşaqlarla görüşən də olardı, yaxşı kitab çıxaran da, təqdimat edən də, kitabı, mütaliyyəni təbliğ edən də, səhnə həyatı kukla teatrlarında əsərləri tamaşaya qoyulan da, yəni onlardır. Yəni,
müəyyən bir qism var ki, yəni biz keyfiyyətli bir mətn onlardan gözləyirik və elə onlar meydana qoyurlar da. Amma bugün deyək ki, biz geçsək uşaq satış deyək ki, mağazalara, uşaq kitabları üçün maraqlansaq, biz piştaxtalara kifayət qədər bəlli sayda uşaq kitablarının düzüldüyünü görərik. Yəni bütün sahədə olduğu kimi bu sahədə də kəmiyyət keyfiyyəti üstələyib. Bilirsiniz, buna da səbəb mən düşünürəm ki, çap belə deyək ki, bolluğunun olmasıdır və çapın, kitabın çapının uşaq ədəbiyyatının çapından nəzarət mexanizminin olmamasıdır. Halbuki, yəni, mən düşünürəm ki, kitab, uşaq kitabı üçün xüsusi nəzarət olmalıdır. Məsələn, Sovet dövründə bir nəzarət palatası deyilən bir qurum var idi. O, müəyyən rəy verəndən sonra uşaq kitabları çap olunurdu və çox rahat şəkildə onların belə deyək ki, təbliğatı, yayımı başlanırdı. Bizdə isə artıq belə bir qurum yoxdur. Mən forumda da təklif etdim ki, əslində belə bir palatanın olması, belə bir qaydışın olması çox yaxşı olardı. Müəyyən bir ekspertlər orada yığılaydı. Uşaq ədəbiyyatı üçün uşaq mətnləri ki, çap eləmək istəyirlər, müəlliflər təqdim edərdi. O baxışdan, nəzarətdən keçərdi. Daha sonra nəzarətdən keçən, yəni çap olunan o kitabın üstündə həmin o bir holoqram vurulardı və rahat şəkildə onu məktəblərə də verə bilərdilər, satışa da verə bilərdilər. Bilirsiniz, indi təbii ki, valideynlərin hamısı savadlı deyil ki, yəni uşaq ədəbiyyatının böyük ədəbiyyatından fərqi nədir? Yəni biz böyüklər üçün bir kitabı bir iki səhifəsini oxuyanda bilirik ki, bunun yəni nə qədər uğurlu bir mətndir. Yaxud buna vaxt belə deyək ki, sərf etmək olar yoxsa olmaz. Yəni biz özümüz üçün onu müəyyənləşdiririk. Amma uşağın o imkanı yoxdur axı. Uşağa nə versən onu götürür və oxumağa başlayır. Yəni bunun üçün biraz valideynin ayıq-sayıq davranmağı lazımdır. Bir də iş düşür burada nəşriyyatların özünün içindəki bir milli təəssübkeşlik olsun ki, yəni hər gələn mətni onlar çap eləməsinlər. Məsələn bugün mən özüm şəxsən nə qədər mətndə görmüşəm, ideoloji sapmalar var, dini sapmalar var. Yəni uşağı bugün dini, yəni ideoloji belə deyək ki, o dürüstlüyünü qorumaq üçün o kitablardan mütləq uzaq tutmaq lazımdır. Bunun üçün valideyn hər bir zaman, hər bir valideyn savadlı ola bilmir. Amma yəni ən azı nəşriyyatlar artıq bunun qarşısını almalıdır. Elnara xanım, siz dediniz, mən xatırlayıram, monitoring mərkəzi üçün biz nağılların səsləndirilməsi layihəsini həyata keçirirdik, uşaqların təbii ki dinləməsi üçün. Və bu audio kitabların səsləndirilməsi prosesində nağılların seçilməsi və səsləndirilməsi birbaşa, belə deyək də, mənim öhdəmə düşdüyü üçün mən bir çox nağıl kitabları ilə tanış olmalı oldum həmin o prosesdə. Təbii ki, bu nağıl kitablarında eyni nağılın müxtəlif kitablarda başqa həcmdə, başqa dildən yazıldığını müşahidə edirdim. Redaktə səhvləri kifayət qədər çoxdur bir çox nağıllarda, sizin də dediyiniz kimi. Bu cür uyğunsuzluqlar, hətta ən məşhur nağılları götürək, Azərbaycanın ən məşhur uşaq nağıllarının müxtəlif kitablarda başqa həcmdə, başqa deyilişdə, başqa təhkiyədə rastlaşmaq mümkündür bu cür nağıllarının. Bu cür uyğunsuzluqların bir problem kimi qaldırılması sizcə necə uyğundur mu? Yəni, bu həqiqətən bir problemdir mi? Dəyişmək lazımdır mı? Çox böyük problemdir, Kəmalə xanım. O problemi şəxsən forumda mən qaldırdım. Və qeyd elədim ki, nağıllar bir xalqın, yəni genofondunu təşkil edən bir yaddaş məxəzidir, bir xəzinədir və buna çox ciddi yanaşmaq lazımdır. Bizdə siz dediyiniz kimi bir neçə dəfə deyək ki, müəyyən instansiyalar, qurumlar nağılları toplu şəkildə çap edib. Amma özümüz də, yəni biz şahidik ki, sosial şəbəkədə onların müəyyən parçaları çap etməklə nə qədər tənqid predmetinə çevirdilər və düz də elədilər, bilirsiniz. Yəni bu nə gəldi deyə uşağı biz təqdim edə bilmərik. Bəs niyə oturmuşuq burada? Bizim bir nəzarətimizdən keçməlidir onlar. Yəni bu baxımdan bilirsiniz, ən yaxşı, mən o təklif elədim ki, Azərbaycanın ən yaxşı yəni nağılları var ki, onları seçib, çox ciddi redaktədən keçirib, yəni dil səlisliyinə baxıb, hərf səhvlərinə baxıb, yəni uşaqlara təqdim edirik biz. Hətta nağılların belə deyək ki, şriftinə qədər biz diqqət eləməliyik uşaqlara təqdim ediriksə, illüstrasiyaları maraqlı şəkildə verilməlidir. Daşlaşmış qaynaqlar lazımdır, yəni dəyişməz qaynaqlar lazımdır ki, o nağılları hətta hər hansı bir nəşriyyat çap etmək istədikdə belə onu istənilən müəllifin ağlına uyğun eləməsin. Bəli, bəli. Onu, bilirsiniz, biri var ki, nağılların dekonstruksiyası, o ayrı bir şeydir, Kəmalə xanım. Bax, bizdə, məsələn, müasir ədəbiyyatda hətta böyüklər üçün mətn yazan müəlliflər var. Rasim Qaraca Məlik Məmməd nağılını çevirmişdi, dekonstruksiya uğratmışdı. Kim yatmış, kim oyaq. Sevinc Elsevər Tıq-tıq xanım nağılını müasir versiyada işləmişdi. Yaxud Yenə Cırtdan nağılını Çınqı obrazına, personajın adını dəyişməklə Zahid Xəlil işləmişdi. Bunlar başqa bir şeydir. Amma
Məsələn, mən o qədər də bunun tərəfdarı deyiləm. Çünki Aydın Talıbzadənin yaxşı bir fikri var. Deyir, sən nağılı dekonstruksiya etmək artıq ətrafa fəlsəfi tezislər səpələməkdir. Yəni, sən artıq onu bugünün prizmasına uyğunlaşdırmaq, bugünün dəyərlərinə gətirmək, müncəl etmək istəyirsən. İstərsən, məsələn, ora bugünün o, necə deyim, prinsiplərini, dəyərlərini gətirəcəksən və buradan artıq nağıl yox, fəlsəfi bir tezislər ortaya qoyacaqsan. Bu, yəni, alt qatı, yəni, sublimativ mesajlar olacaq bu mətnlərin. Bu, ayrı bir şeydir. Amma biz, deyək ki, siz dediyiniz kimi, klasik Azərbaycanın nağıllarından danışırıqsa, mənə gəlir ki, Azərbaycan dövləti, Azərbaycan, yəni, xüsusilə Mədəniyyət Nazirliyi bunun diqqətində olmalıdır və geni fondunu qoruyan bir məxəz kimi buna ciddi yanaşmalıdır. Bax, Alman dövləti cəmi 263 dənə, yəni, sayı olan Grim qardaşlarının nağılını dünyanın 163 ölkəsinə tərcümə eləyib. Yaxud Anderson nağılları cəmi 156 sayı var. O da dünyanın bəlkə də 100-dən çox ölkəsinə niyə eləyirlər? Çünki yəni millətin duyumu var, millətin potensiallıq göstəricisi var, millətin kimliyi var. Yəni nağıllar, yəni uşaqlara deyək ki, uşaqlar üçün bir cəsarət aşılayır, uşaqlar üçün çətinlikdən çıxma yolunu öyrədir, onlara xəyal qurmağın yollarını aşılayır. Amma bir millət üçün də onun kimliyini göstərən bir yəni genofond məxəzidir. Ona görə də düşünürəm ki, çox ciddi yanaşılmalıdır bu məsələyə. Bir də Sevinç xanım, biz müəlliflərdən danışdıq. Dünyada çox məşhur müəlliflər var. Bizim nağılçı obrazında tanıdığımız müəlliflər var. Azərbaycanda sanki bu məsələ biraz geridə qalır. Müəlliflər daha ciddi, daha yazar obrazındadılar. Necə düşünürsünüz? Müəlliflər uşaq müəlliflərindən söhbət gedir. Bu məsələnin üzərində işləsələr, nəticəsi pozitiv olar mı? Mütləq lazımdır və bir neçəsi var. Məsələn, Sevinç Nurqızının Melisa romanı var. Bəli. Bu yaxınlarda da məncə Kukla teatrında o səhnələşdirilib. Bax, onun Melisa romanı, həm onun kitabının tərtibatı çox gözəlidir. Biz keçən beynəlxalq kitab sərgisində o kitab əl-əl gəzdi. Və orada təhkiyə uşağın dilindən idi, orada bir nağılçı qismində idi personaj. Yəni, bu cür, və Kəmalə xanım, onu düzgün vur oluyorsunuz, o personajı uşaq dilindən verilən mətnlər, yəni uşaq personajları ki, baş qəhrəmandır, onları uşaqlar daha çox sevirlər və ruhuna daha, yəni səmimiyyət bəlkə də elə oradan gəlir. Yəni, daha yaxın buraxırlar. Zahid Xəlilin Dəmir Yumruq əsəri çıxdı, baxmayaraq ki, biraz, yəni orada Respublikan Prezidenti İlham Əliyevin bir obrazını yaratmağı məqsəd seçmişdi, amma orada uşaq obrazları var idi, milli qəhrəmanlarımıza xitab edən, yəni obrazlar var idi ki, onlar da yəni yadda qalan idi. Amma belə məsələn Sevinç Reyhan Yusif qızı da daha çox fantastik üslubda yazır. Onun da qəhrəmanı məsələn balaca Lemi, yaşıl gözlü qız, onun qəhrəmanı Lemi. O da bir düzdür fantastik əsər olsa da, düşünürəm ki, qəhrəmanı çox sevildi və dillər əzbərinə çevrildi. Elnarə xanım, çox təşəkkür edirəm maraqlı söhbət üçün. Mən təşəkkür edirəm, mən minnətdaram uşaq ədəbiyyatına diqqət ayırdığım üçün və sevinirəm ki, artıq yəni bütün instansiyalarda uşaq ədəbiyyatına bu cür böyük bir diqqət göstərirlər. Təşəkkür edirəm. Bəli, uşaqlar bizim gələcəyimizdir. Bu nə qədər klişə ifadə olsa da dəyişməyən həqiqətdir. Ona görə bir daha xatırlatmaq istədim. Azərbaycan dilində danışmaq isə hər bir dildaşıyıcısının borcudur. Təşəkkür edirəm Elnarə xanım və bir daha xatırlatmaq istəyirəm ki, filologiya elmləri doktoru, tənqidçi ədəbiyyatşünas Elnarə Akimova bizim qonağımız idi redaktor verilişində. Biz çağdaş uşaq ədəbiyyatından danışdıq. Aparıcı mən idim Kəmalə Mustafayeva. Bu həftəlik redaktor verilişi öz işini yekunlaşdırır. Sonda xatırlatmaq istəyirəm ki, redaktor verilişini Real Televiziyası ilə birgə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi təqdim edir. Bu həftəlik bu qədər. Hələlik.